xoş gördük həllimizi dəyərli gəldilər. Bu günləri sizinlə olan bu görüşümüzün əsas səbəbi Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə Demani Gənclər İstimacı Həyata keçirdiyi növbəti uğurlu bir maraqlı layihə haqqında sizinlə görüşmək istəyirik. Layihəmizin adı Gənclər Dini Zorakılığa Yol deyil. Layihə Azərbaycan Respublikasının üç ərazisində Zakana, Balakən və Qusar rayonunda həyata keçirilir. Bu günlər artıq layihənin sonuncu layihəmizdir və sizinlə olan bir layihəmizdir. Layihəmizin əsas məqsədi gənclərin bu dini zorakılıqlardan, dini motivli olan proseslərdən uzaq tutmaqdır. Bu layihənin yeni yaranmasının bir səbəbkarı vardı, səbəbləri vardı. Biz o vaxtların Zaqatala hadisələrində baş verən gənclərin qollarının kəsilməsi, Nardaran hadisələrində baş verən hadisələr, bunlar bizdə bu layihəni yazmağa vadar elədi. Bu günləri müxtəlif yəni dini qurumlar, müxtəlif dini təşkilatlar, sektorlar Azərbaycanda fəaliyyətə, aktiv fəaliyyətə başlayıblar. Bunlardan ən fəaliyyət göstərənləri, yəni xristianlarda daha çox yayılmış, yəni Yahova şahidləri və Vahabi yəni təşkilatları İslam aləmində belə bir mahabilər. Həmin Vahabilər və bu insanların əsas bu sizin regionlarda daha çox bunlar yayılmış əsələndə. Yəni siz bunların gündəlik yəni rastlaşa da bilərsiniz bu insanlarla, onların dini tədqiqatını da görə bilərsiniz. Bizim məqsədimiz ona ibarətdir ki, sizlər bilərsiniz ki, bu insanların dini tədqiqatına uymaq lazım deyil. Bu insanlardan uzaq gəzmək lazımdır. Bunun sizin əsas ümumi vəzifəniz təhsil olmaqdır, yeni ideyalara formalaşmaqdır, yeni ideyalara açılmaqdır, onlara bir təkan verməkdir. Biz gənclər təşkilatı olaraq biz istərdik ki, sizlərə bu sahəyə əməkdaşlıq edin. İstərdik ki, sizlərə bu dini biliklərimiz sizin dindən məşğul olmaq gözəl şeydir. Amma əslində bugün sizlərə dinlə məşğul olan vaxtınız deyil. Bugün sizin ölüm elm oxuyan vaxtınızdır, elm öyrənən vaxtınızdır. Müxtəlif dini qurumlar deyək ki, hamısı bildirirlər ki, İslam aləmində qanun belədir, beləcən olmalıdır, belə olmalıdır. Amma əslində bu günləri biz sizə demək istərdik ki, bu insanlar əslində dini yaymaqla məşğul deyil. Əgər bunlar belə dindən ötürə canları yanan insanlarsa, Qarabağ savaşı gözünüzü qabağa gətirir. Aprel döyüşlərində insanların kütləvi şəkildə cəbhə bölgəsində axışdığı bir vaxtda bu vahabilərdə səs olaraq çıxmadı. Amma həmin bu vahabilər amma Suriyada Azərbaycanların görmədiyi bir cəmiyyət üçün, bir xalq üçün cihad deyərək, müqəddəs müharibə deyərək insanları ora apardılar, səslənirlər. Bunlar insanları necə ələ alırlar? Bunlar insanları insanların mənəvi aləmində baş verən boşluqlardan, yəni istifadə edərək insanı öz tərəflərinə çəkirlər. Həm də xristianlar ki, vardır, Yahova şahidlər, onlar necə insanları çəkirlər öz tərəflərinə? Baxın, təbiqatın kökündə nədir olur? Sənlə dostlaşırlar, sənə xristianlığa dəvət edir, hansı problemi də həll edir və dini əqidə zəif olan insanları xristianlığa yönəldirlər. O insanlara yönəldirlər və deyirlər, bax ha, bizim dinimizdə, bizim təriqətimizdə din qardaşı güllə atmaq olmaz. Baxın, din qardaşı bunu kimdir? Din qardaşı ermənilər. Xristian məşələləri, demək, Azərbaycanlı, xristianlığı qəbul etmiş, yəni Yahova şahid olan Azərbaycanlı artıq əlinə silah götürüb nəsgərə gedə bilər, nə də ermənilərə qarşı vuruşa bilər. Deyə, bunlar öz mənafələri baxımından hər bir şey istəyirlər ki, əslində Azərbaycanda olan demokratik cəmiyyəti, müstəqilliyimizi əlimizdən alaraq yeni bir formirovka yaratsınlar burada. Amma biz bunun əleyhindəyik. Biz bu günləri onlara qarşı mübarizə aparırıq. Biz bunlara qarşı müxtəlif şəbəkələrlə, müxtəlif ərazilərdə ki, siz gənclərə babalar maarifləndirmə işi apararaq biz sizlərə aktivliyə səsləyirik. Belə insanları siz gördüyünüz zaman biz dinləməlisiniz, polisə müraciət eləməlisiniz. Bu insanların yayda qanunsuz kitablarla bağlı dini qurumlarla iş sürü dövlət komitəsinin ileri nümayəndələri var. Onlara müraciət eləməlisiniz. Bu günlər çox sevinirik ki, ölkə başçısının Azərbaycanda həyata keçirdiyi xarici və daxili siyasətlərə uğurlu və çiçəklənmə prosesi baş gedir. Bunların bir də bugün dinlədik Azərbaycan bir tarixət bir ölkədir. Azərbaycan dünya ictimaiyyətində vəhşi, qanunçən kimi tanıtmağa çalışırlar. Ermənilər bir bələdim, normal bir insan kimi ama gəlin baxın, Azərbaycanda ermənilərin 11-12-ci əsrdə olan erməni kilsəsi var ki, qədim kilsədir, Şəkər ərazisində, 5 nömrəli məktəbin ərazisində kimsə yola düşsə, o ərazə gedib baxa bilər. O kilsə dəmir hasarlarla əhatə alınaraq yazılır. Bu erməni kilsəsidir və Azərbaycan Cümhur Mədəniyyət və Turizm Nazirliyi tərəfindən qorunur. Baxın, dünyanın heç bir ölkəsində, amma Ermənistanda Azərbaycanın qədim məscidləri, qədim tarixi abidələri dağıdılmaq üzrə və onu tövlə edirlər, üzr istəyirəm, yəni müxtəlif, yəni bir əxlaqsız bir yuvaya çevirirlər oranı. Məqsəd Azərbaycan tarixini çökdürməkdir, yer üzündən silməkdir. Əslində bu vahabilərin əsas məqsədi nədir? Bu vahabilərin əsas məqsədi din yaymaq deyil, insanları din pərdəsi altında, adı altında bir terrorçu kimi yetişdirməkdir. Bu günlər çox təəssüf olsun ki, məhz bu insanların sayəsində, bu vahabilərin sayəsində, belə təriqətlərin sayəsində, bugün İslam aləmi gələndə, hansı bir saqqalı insanı görəndə, yəni ki, bir maraqlı bir epizod vardır bir yaxınlarda.
xarici bir ölkənin özündə eləmişdilər. Bir saqqallı insan əlində çanta ilə beləcənə gəlir, görür istəmirəxə bir kişi nəvə. Çantanı beləcənə tutulub qaçan ki, hamı bir bombarı və qaçıraq terroristdir. Sonra saqqallı çıxarır. Bu insana bir fobiya yaranıb ki, insanlarda ki, yəni saqqallı insan gördüm, yəni bu insan demək bu adam sürü terroristdir. Niyə? Amma bu günlərə baxın, Xristian aləminə baxın, yəni Şimali İrlandiyanın azadlıq hərəkatı var. Onlar deyil, həmişə deyil, kral ailəsinə qarşı, Böyük Britaniyanın kral ailəsinə qarşı həmişə terror hərəkatlar edirlər. Fransanın özündə baskılar var ki, onlar həm bir milli azadlıq hərəkatından var, Fransa hakimiyyətinə qarşı çıxırlar. Amma bugün onların heç bir adını çəkən yoxdur. Amma İslam aləmində işini yaranan insanlar, bu vahabilik dəstəkləyən insanlar, Xristianların maraqlı bax, bu Yahu və şahidlərinin Kanadanın özündə qanuni fəaliyyəti ləğv olunmuşdur. Amma Azərbaycanda bunlar fəaliyyət göstərirlər. Bu, biz nə deməkdir? Bu, o deməkdir ki, Azərbaycan tolerant ölkədir, Azərbaycan hamı açıqdır, yəni gəlin, fəaliyyət göstərir. Amma görəndə ki, artıq, yəni, bunlar deyinib, baxın, Nardan hadisələrinə baxın, maraq üçün. Nardan hadisələrinə onu göstərir ki, insana mövhumatdır, cəhalətdir, bunların uzaq olmaq lazımdır. Hətta baxın, əsrin əvvəllərində Cəlil Məmmədquluzadənin mübarizə apardığı bu mövhumat, cəhalət, Seyid Əzim Şirvaninin deyək ki, o Allaha rüşvət, köpəyə ehsan satıraları, bunlar boş-boşuna yazılmamışdır. Bu insanlar bəlkə bu günləri yenidən həyatda olsaydılar, bunu görsəydilər və görərdilər ki, yəni, yəni cəmiyyət heç də düzəlmir əslində. İnsanlar yenə mövhumata qulluq edirlər, insanlar yenə bu formada yenə proseslər gedirlər. Ona biz sizi daha aktivlə, yeni kreativ ideyalar formalaşdırmağa çalışırıq. Baxın, öz biznesinizi qura bilərsiniz. Yaxşı oxumaqla siz yəni yeni kreativ ideyalar. İndi biz sizə indi sualcaq aparacaq orada. Biz sizə göstərəcək ki, o kreativ ideyalar necə formalaşır. Siz ondan necə istifadə edib özünüzün gələcək biznesinizi qura bilərsiniz. Amma əsas bir şey unutmayın ki, sizin əsas vəzifəniz yaxşı oxumaq, cəmiyyətə layiqli vətəndaş olmaqdır.